Satışa yeni evimiz çıxıbdır Biləcəridə, tam mərkəzdə, 2 sot yarımın içindədir. 3 otaqlı, şəxsi tikilidir. Həyətinə 3 maşın rahat girər. Yeri əla yerdədir. Bağça, məktəbə yaxındır. İndi çıxdı evimiz. Buranın avesti, buranı otaq eləmək olar. Üstü bağlıdır. Bir dənə bağlayıb, hörüb, düzəldib eləmək olar. Həyətinə rahat 3 maşın girir. Bura əl yeri yox, bura hamam. Hamam sanuzel. Burada ki kladovka, əl yeri. Bura zal. Ev təmirlidir. Bura mətbəx. Evə biraz əl gəzdirmək lazımdır, biraz, yəni çox yox. Bu qapı bağlıdır, evdə içində yoxdur adam. Orada da bir də normal bu boyda otaqdır. Bunun pəncərəsi ora düşür. Bir dənə də otaq buradır. Evimizin sənəddə amma boyu qeydiyyatdır, propiska yolundadır. Pəncərəsi öz həyətinə baxır. Ev yaxşı evdir, şəxsi tikilidir, makler evi deyil. Kommunallar var, qaz, su, işıq. Qeydiyyatda propiskada adam var, istəyən adam propiskaya düşə bilər. Daya, kommunal nə deyə, əşyalardan nəsə saxlayasan qalacaq, nəsə yox. Kula mebeli qalacaq bir dənə. Kula mebeli. Bəzi əşyaların hamısını götürəcək, yəni əşyaların hamısını. Qiyməti də standart olaraq 90 mindən satışa çıxır. Endirim olacaq. Real müştəri kim gəlsə dahi razılaşacaq. Qiymətdə evdə ona verəcəyik. İnşallah evimiz də indi çıxıbdır. Ona görə əla evdir. Kim istəyərsə müraciət eləsin, yazsın, əlaqə saxlasın, gətirim göstərim. Çox sağ olun.